Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlerle Dövlət İmtahan Mərkəzinin test toplusu ikinci hissəsindən söz birləşmələri və quruluşuna görə növləri mövzusuna dair sualların izahına baxacağıq. 1-ci sualın şərtində deyir: "Biri üç əsas nitq hissəsindən ibarət söz birləşməsi dir." Üç əsas nitq hissəsi deyirsə, biz artıq mürəkkəb söz birləşməsinə axtarmalıyıq. Variantlara baxırıq. Ən zəsarətli oğullar. Burada ən ədatını görürük. Köməksiz nitq hissələri də bildiyimiz kimi, söz birləşmələrinin quruluşunu heç bir zaman dəyişə bilməz ümiyyətlə söz birləşmələrinin yaranmasında köməksin xissəsi iştirak edəmir. Amma söz birləşməsinin tərkibində köməksin xissəsi ola bilər. Bu normal haldır. Sonra şairin lirik şeirləri, şair var da, şair ismi, sonra lirik sifəti var. Şeirləri ismi var. 3 dənə əsas nitq xissəsi işlənibdir və bu mürəkkəb söz birləşməsi olacaq. Yəni 3 əsas nitq xissəsi var tərkibində təbii ki. B variantı düzgün variant olacaq. C-yə baxırıq. Hamıya yaxşı olmaq, burada yaxşı olmaq bir götürülür, bir nitqisəsi kimi mürəkkəb, fel kimi götürülür. Bunun səbəbi onun ibarət idi ki, etmək, eləmək, olmaq, bilmək, qılmaq kimi sözlər özlərindən əvvəlki sözlərlə birləşərək mürəkkəb fel şəklində götürülür. E, Hamiya yaxşı olmaq burada sadəcə 2 dənə nitqisəsi var və ona görə biz bunu götürmürük. Dizək kimi, qar burada kimi qoşması vardı. Daha gözəl, daha həyatı vardı, köməkçi nitqisəsi götürülməyəcək. İpə variantı, 2-ci variant oldu. İkinci sualın şərtinə baxırıq. Hansı nümunədə hər iki tərəf eyniliklə ifadə olunub? Variantlara baxaq. A variantında. Evə gələndə. Ev isimdir, gələndə and-eyanda vardı, feli bağlamadır. E, bu çuxtdur. B variantına baxırıq. Oxumaq həvəsi. Oxumaq məsdərdir, həvəs isimdir, çıxdı. Aşağı mərtəbə. Aşağı zərfdir bildiyimiz kimi, mərtəbə isimdir. Bunu da götürmürük. Daş bina. Daş da ayrılıqda isimdir, daş nə? binan, nə? Bina. Hər iki isimdir. Və ona görə e, düzgün variant ilə D variantı olacaq. Daş da binadır, isimdir. Eyni xüsusiyyətlərlə ifadə olunubdur. D variantı düzgün variant oldu. E variantına baxırıq. Gülə-gülə, gülə-gülə feili bağlamadır, əlləri görürük orada. Gedən də feili sifətdir. Əslində həm feili bağlama, həm də feili sifət feilə aiddin xüsusəsi olaraq, yəni E variantda düzgün variant kimi götürmək olar. 3-cü sualın şərtinə baxırıq. Söz birləşməsi deyil. Variantlara baxaq. Səfər təəssüratı. Səfər təəssüratı ikinci növ tənli söz birləşməsidir. Sonra gözəl arzulu birinci növ tənli söz birləşməsidir. Dəniz məhsulları ikinci növ. Hisab olağı ikinci növ. Daha sonra dənizə qədər. Burada qədər qoşmasının görüyük biz bunu götürə bilmərik çünki söz birləşməsinin yaranmasında iştirak etmir. Əvvəldə qeyd elədim. Ona görə E variantını götürəcəyik biri söz birləşməsi deyil. Yenə eyni tipli sual. E, cavablardan biri qeyrətini ismi birləşmədir, yəni bunu götürürük, söz birləşməsi gedir. E, sahilə tərəf. Burada tərəf istiqamət bildirən qoşma vardır və bunda biz söz birləşməsi kimi götürə bilmərik. B variantı düzgün variant oldu. Aldığım məktub birinci növ tənli söz birləşmesidir. Sonra günlər ötdükcə bura da feli bağlama şəklisini görürük, yəni feli birləşmə. Vətən əsrəti ikinci növ tənli söz birləşmesidir. Ədüzgün variant B variantı oldu. 5-ə baxırıq. Biri söz birləşməsi deyil. Babəkənandır. 3-cü növ təyin söz birləşməsidir. Bir yazım qarşısına. Eee, sonra səf etmək. Yəni D-yə baxdım. D-də səf etmək az əvvəl qeyd etdim, bu etmək, eləmək, olmaq, bilmək qlmaqla bağlı məsələni. E, bu birlik də mürəkkəb fel götürüləcək və D variantı söz birləşməsi deyil, sadəcə nitq hissəsidir. Sonra Baş cox söz birinci növ tənsür e, birləşməsi qoca tarizan e, birinci növ e, sən gələndə bu da e, feeli birləşmə. Düzgün variantı qeyd elədik. Daha sonra 6-cı sualın şərtinə baxırıq. Biri quruluşca mürəkkəbdir. Quruluşca mürəkkəbdirsə artıq üç əsas nitqisəsi olmalı tərkibində. Vətənin gözəl təbiəti. Vətən ismi vardır. Gözəl sifəti, təbiət ismi. E, düzgün variant A variantı olacaq. Beyə baxırıq, ürəyin arısı bu 2 nitq hissəsi nəyə ibarətdir? Bunu götürmürük ona görə ümumiyyətlə qruc cümlə mürəkkəbdirsə 3 mütləq, üç əsas nitq hissəsi və üç əsas nitq hissəsindən artıq ola bilər. Müstəqil mənalı, yəni əsas nitq hissəsi olmalı birləşmənin tərkibində. İki əsas nitq hissəsi olsa biz onu sadə kimi götürürük. Daha sonra kömək etmə arısı bura kömək etmək bir götürülür mürəkkəb fel kimi arısı. Yəni burada iki nitq hissəsi var. Ona görə C-ni götürmürük. Sonra D-yə baxaq. Tələblərdən ən güclüsü burada ən ədətən götürülürük. Yəni bu ən ədətin gördüyüsə artıq bu mürəkkəb ola bilməz. Çünki ikidən əsas nitq cəssi var və aralarında bir dənə ədət vardı. E, bu sadə olacaq. Ürəyi dağlı, bu da qertəni birləşmədir, sadədir. E, sonra 7-nin sualının şərtinə baxırıq. Nöqtələrin yerində hansı ifadə yazılmalıdır? tərəfləri bütövlükdə bir leksik məna bildirir. Bu frazeoloji birləşməyə aiddir. Yəni sabit söz birləşmələri. Bu belə sualdır. A variantı. Çünki sabit söz birləşmələri, yəni frazeoloji birləşmənin tərəfləri bütövlükdə bir leksik məna bildirir və təhlil zamanı da sintaktik tərz zamanı parçalanmır. 8-ci sualın şərtinə baxırıq. Cümlələrdən birində, cümlələrin birində söz birləşməsi var. Baxırıq, ulduzlar doğrudan da heç vaxt sönmür. Burada nə ismin, nə də ki feli birləşmə var. Ona görə A variantı çıxır. B variantına baxırıq. Yarış çoxdan qurtarmışdı. Burada da artıq e, heç bir birləşmə görmürük. Qurtarmışdı nə yarış, nə zaman çoxdan. İstintaq davam edir. E, burada davam edir. Diqqətimizi yanaldırmasın, çünki davam edir. Birlikdən mürəkkəb fel kimi gətiriləcək. Bundan bağlı qaydanı dedim. Yəni bir nitq hissəsidir. E, D variantı mən ki belə deməmişdim. Burada heç bir birləşmə yoxdur. Siz zəng edəndə cavab verməsiniz, cavab verməsiniz olacaq bizim. Xəbərimiz. Kimsiz e, mübtəda da, təsəvvürdə də təbii ki, mübtəda da. İssə zəng edəndə nə zaman? Burada sizə zəng edəndə birlikdə feili birləşmə kimi götürülür. Çünki edəndə bura sizə zəng edəndə feili bağlama tərkibi vardı. Feili bağlama tərkibində feili birləşmə də təbii ki görə düzgün variant E variantı olacaq. Feli birləşməmiz oldu variantında. E variantında. Daha sonra 9-cu e, suala baxırıq. Hansılar sərbəst söz birləşməsi deyil? Siz e, sərbəst söz birləşməsi deyilsə, sabit söz birləşməsi, yəni frazeoloji birləşməni axtarmalıyıq biz. E, arana gəlmək bu həqiqi mənaatdır. Və e, can almaq. Təbii ki bu frazeolojidir, yəni onu götürürük. Daha sonra e, uzaqdan gəlmək həqiqət mənaddadır. Xörə hazırlamaq həqiqət mənaddadır. Dil tökmək götürürük bunda. Çünki bu da bilirik ki, frazeoloji birləşmədir. 2, 5. E, sərbəst söz birləşməsi deyil. Düzgün variant B variantı olacaq. Hansı nümunədə söz birləşməsi yoxdur? Bu tarixə abidədir. Tarixə abidə. 1-ci növ təyin söz birləşməsi 1 bir qərətli oğul vətənpərvər olar. Qərətli oğul pinç növ tənsüz birləşməsi. Xətt çəkmə olmaz. Aha, qərətli oğul. Burada yəni 1-ci növ tənsüz birləşməsi var. Daha sonra Kəndə çatanda axşamüstü axşamüstü idi. Kəndə çatanda feli bağlama var. Burada feli bağlama tərkibi, yəni feli birləşmə vardı yenə də birləşmənin üzərinə xətt çəkdim. Üzrə sayın. E, sonra D variantına baxırıq. Qatar stansiyaya yaxınlaşdı, yaxınlaşdı. Nə qatar? Yəni bura da artıq e, qatar da ayrılıqda da stansiyaya yaxınlaşdı. Bura da birləşmə yoxdur. Elə ona görə düzgün variant e, D variantı olacaq. E, Yaşamaq gözəl duyğudur. Gözəl duyğu. Binc nöqtəli söz birləşməsi. Qarşına biri yazıram. Aha. Deməli, A, B, C bir-dək E variantlarında birləşmə oldu. D variantında isə heç bir birləşmə yoxdur. Ona görə düzgün variant D variantı olacaq. 11-in sualın şərtinə baxırıq. Söz birləşmələrinə aid olmayan xüsusiyyəti göstərin, yəni xüsiyyət hansıdır? A variantında verilib, ən azı iki müstəqil sözdən ibarət olur, təbii ki. İki müstəqil sözdən ibarət olur ən azı. Aıtdı bu. Daha sonra Əsas və əsas sözlərdən ibarət olur təbii ki. Sözlər nisbətən konkretlik bildirir. Bu da doğrudur. E, məsələn, biri var deyirəm, həyat, təsə sözdə həyat, biri var deyirəm, geniş həyat. Artıq burada həyatı daha da konkretləşdirdi. Yəni bu sözlər nisbətən konkretlik bildirir. Düzgündür. Əsas tərəfin idarə, e, ifadə vasitələrinə görə ismi və feili birləşmələr olur. Təbii ki, əsas tərəfin ifadə vasitələrinə görə Yəni adlarla ifadə olunduğuqda ismin birləşmə, felin təsriflənməyən formaları ilə felin sifət, fel, bağlama, məsdarla ifadə olunduğuqda felin birləşmə sayılır. Yəni bu da düzgündür. Biz sual qarşısına e, bitmiş fikir ifadə edir. Bitmiş fikir ifadə etmək cümləyə məxsusdur. Qarşısına cümlə yazaq. Yəni bu artıq cümləyə məxsusdur. Ona görə E variantını götürürük. 12-ci sualın şərtinə baxırıq. Söz birləşməsi ilə bağlı fikirlərdən biri doğru deyil. A variantına baxırıq. Ən azı iki müstəqil sözdən ibarət olur. Bu düzgündür. Daha sonra əsas və aslı tərəf olur. Bu da düzgündür. İntansiya bitkinliyi yoxdur. Təbii ki, yoxdur. İntansiya bitkinliyi olmaq cümləyə xas əlamətdir. Tərəflərindən biri əsas, digəri isə kömətin hissəsindən ibarət ola bilər. Xeyr. Söz birləşməsi deyirsə, tərəflər mütləq hərbi əsaslı nitq hissəsi olmalıdır. Əgər biri kömətin hissəsi olarsa, o zaman bu söz birləşməsi yarada bilməz də variantı. Yanlış variant oldu. İsim və fel olur. Bəli, birləşmələr həm isim, həm də fel ola bilər. Bu da düzgündür. Onun üçün sualın şərtinə baxırıq. Üç əsas nitq hissəsindən ibarət olan ismi birləşmə işlənmiş cümləni müəyyənləşdirin. Deməli biz ismi birləşməni axtarmalıyıq və tərkibində üç əsas nitq hissəsi olmalıdır. Uşaqlıqda adamın yaddaşı, iti zehni aç, marağı çox olur. Adamın yaddaşı. Burada üçüncü nöqtəli söz birləşməsi də və 2 dənə nitq hissəsi vardır. Körpənin dodaqlarından məsuliyyət töklürdü. Körpənin dodaqları 3-cü növ tənli səsdə birləşməsi və ikinci itki səsi nəyə bərabərdir? Daha sonra bizim kəndin mərkəzində bir sayxana var. Burada bizim kənd, bizim kəndin mərkəzi birlikdə götürüləcək təbii ki. Bir dəqiqə. Aha. Birlikdə tərkibində deməli ismi birləşmə götürülür. Bizim kəndin mərkəzi tərkibində bizəvəzliyi kənd ismi və mərkəz ismi var. Ona görə düzgün variant C variantı olacaq ki, ismi birləşmədir və içərisində e, iki hissəsi var tərkibində. D variantına baxırıq. Bu hadisə e, birinci növ tənsüz birləşməsidir, sağdadır. Daha sonra aql bildiyim məsələlərdən danışdı. Bildiyim məsələ e, bu da birinci növ kimi götürülür və ikinin e, hissəsi nə ibarətdir? ə e, düzgün, eh düzgün variantı artıq qeyd elədim 13-də C olacaq. 14-un sualın şərtinə baxırıq. Tərkibində üç əsas nitq hissəsi işlənmiş isimlə birləşmələri müəyyən edin. E, baxırıq, onun tək çalışmaq. Burada artıq təkbiz gördük. Tək də onun kimi tə, e, çalışmaq, onun tək çalışmaq burada e, qoşma olacaq. Ona görə elə birbaşa A variantı çıxır. Səbəbində qeyd elədim bizdən üç əsaslı nisxəsidir. Burada e, bir əvəzlik var, bir də ki, fel vardı. Tək köməkli nisxəsi var çıxır. Bunu götürə bilmərik. B-yə baxırıq. Dağın baxışlarla səyr etmək. Burada təbii ki, dağın da var. Baxın, baxışlarla səyr etmək. Yəni bu artıq e, tərkibində üç əsaslı nisxəsi var. Təbii ki, bu düzgündür. Sənin kimi oxumaq burada kimi qoşması vardı. Bunu artıq götürə bilmərik. E, sənəvəz yoldu və oxumaq məsələr. Məsərlə oldu. Kimi qoşmadı? Köməkçi xəssəsi götürmürük. Üç əsas nitq xəssəsi olmalıdır. C-yə şey baxırıq. Məktəbin təzə müdürü. Bunu götürmə olar təbii ki. Çünki məktəb də, təzə də, müdir də məktəb isimdir, müdir isimdir, təzə də sifətdir. Üç əsas nitq xəssəsi var. Evə gedən yol. Bunu da götürmə olar. Ev də var. Hansı? Feli sifətdə, isimdə. Yəni isimlər də var, feli sifət də var. Sonra ən dadlı xörək. E, deməli, məktəbin təzə müdirəyə evə gedən yol bulan hər birisində üç əsas nitq zəssi oldu. Amma ən dadlı xörəkdə dadlı ilə xörəyi bildik. Dadlı sifətdir, xörək ismdir, amma e, ən burada ədattır. Ona görə avtomatik bunu götürmürük. D-yə baxırıq. Sərin su içərkən bunu götürmə olar təbii ki. Sərin sifəti var, su var, içərkən feli bağlama vardır. E, bizim əllərin qızı. Bunu da götürmək olar əvəslivər isim var, isim var. səyahət etmək həvəsi, səyahət etmək burada artıq etmək varsa, səyahət etmək birlikdə mürəkkəb fel kimi götürülür və bu da sadə söz birləşməsi oldu. Yəni 2 nitq hissəsindən ibarətdir. mürəkkəb fel və həvəs ismi. Daha sonra eə bu variantna baxırıq. Şairin İskəndərnəmə əsəri, şair ismi vardır standar nəmə ismi var, əsəri. Yəni üçdən ismi vardı. Əsasən yəni üç əsas nitq hissəsi vardı burada. Şəhərin dar küçəsi, şəhər ismi vardı, dar sifəti vardı, küçə ismi vardı. E, Müəllimin sevimli şagirdi, müəllim ismi var, sevimli sifəti var, şagirdi ismi vardı. Deməli hər üç birləşmənin tərkibində üç əsas nitq hissəsi vardı. Ona görə E variantı düzgün variant kimi götürüləcək. 15-ci sualın şərtinə baxırıq. Vətən sözünü formaca dəyişərək hansı sözlərə qoşulduqda söz birləşməsi yarana bilməz? Baxırıq variantlara. Vətən naminə. Vətən naminə dedikdə artıq burada naminə qoşumu olur. Hə, qoşumu olur. Ona görə vətən naminəni biz vətən naminə dedikdə artıq söz birləşməsi yarana bilməz, çünki qoşuma ərkəmsin hissəsi olsa biz bir digərli söz birləşməsi yaranmır. Vətən naminə biri götürürük, ona görə biri götürülür. Daha sonra Vətən sevmək bu fel birləşmə kimi götürmək olar. Yəni bu söz birləşməsi artıq yaradır. Vətən sədaqət söz birləşməsi yaratdı. Daha sonra Vətən vətənə sarı baxın buna da baxın. Vətənə sarı bu artıq istiqamət qoşması anlamı, yəni qoşmaya qoşulacaq, qoşma ilə işlənəcək, daha doğrusu ona görə birləşmə yarada bilməz. Bu da qoşmadır. Qoşma olduqda qiriçi birləşmə yarada bilməz. Ona görə vətən naminə və vətənə sarı iki dənə naminə və sarı qoşmaları ilə biz söz birləşməsi yarada bilmərik. 1 4 olacaq düzgün variant e variantı. Vətən mövzusu deyə bilərik, vətən mövzuda təbii ki artı birləşmə yaradır söz birləşməsi yaradır. Bu da götürmürük. Düzgün variantı qeyd etdim 1 4. Digər səhifəyə keçək. Hansunemu nə də söz birləşməsindən istifadə olunmayıb? Variantlarımıza baxırıq. A variantında Nərgizin çəkdiği şəkillər. Bura diqqətlə baxırıq. Deməli birləşmə vardır. Nə şəkillər, hansı şəkillər, Nərgizin çəkdiği şəkillər deməli birinci tərəf e, fel sifət tərkibi ilə ifadə olunub. İkinci tərəf üstə şəkillər ismi ilə birləşmə var. Sonra B variantına baxırıq. Axşam Rəsul məntəqədən evə gec gəldi. E, burada nə ismi, nə də ki, fel birləşmə var. Burada heç bir birləşmə yoxdur. Oncaq B variantını götürürük. Düzgün variant kimi gec-tez -gec biz qonşu gəndə köçməli qonşu kənd. Birizin nöqtəli söz birləşməsi var. O təzə çəkmələrini geyinib həyata düşdü. Təzə çəkmələrini geyinib geyinərək həyata düşdü. Yəni feili bağlama tərkibi vardı, feili birləşmə var. D variantına baxırıq. Səməd əmsinin boğuq qışqırtısını eşitdi. Eşitdi kim? Səməd. Nəyi? Əmsinin boğuq qışqırtısını, yəni üçüncü növ təyini. Söz birləşməsi vardı. Ona görə e, deməli A, C, D, E variantlarında birləşmə oldu. B variantında isə heç bir birləşmə yoxdur. Düzgün variant B variantı oldu. 17-ci sualın şərtinə baxırıq. Hansı nümunədə söz birləşməsi işlənməmişdir? A variantına baxaq. Çaş sanki dərdini dağlara, dərələrə söyləyərdi. Düzgün variant bu variant olacaq, çünki burada heç bir birləşmə yoxdur. Nə ismi birləşmə, nə də ki felin təsirlənməyən formaları, yəni fel birləşmə var. Ona görə A variantını götürürük. B-yə baxırıq. Gümüş kəmərlı qız anasının qulağına nə səbıçıldadı? Anasının qulağına üçüncü nöqtəli söz birləşməsi var. Kəmərlı qız, gümüş kəmərlı, yəni bura da birləşmələr var təbii ki. Sonra C variantında gözündəki buludlar Qarətəpəciyini xatırladırdı. Gözündəki buludlar Qarətəpəciyi, göy üzü, yəni bura da var artıq. Sonra birləşmələr vardı. D-yə baxırıq. Dağlar, meşələr, göllər, yer üzünə. Yer üzü ikinci nöqtəli söz birləşməsi toğrulun ümid dolu baxışları burada toğrulun baxışlarına kimi götürülür təbii ki. Toğrulun ümid dolu baxışları e, üçüncü növlü söz birləşməsi vardır. İnsanların üzü. E, deməli söz birləşməsi B, C, D, E variantlarında oldu. A variantında isə yoxdur. Sonra 18-ci sualın şərtinə baxırıq. Hansı nümunədə söz birləşməsindən istifadə olunmayıb? Y e, eyni tipli sualdır bu da. Uşaqlar ağacın kölgəsində rahat dincəlirdilər. Ağacın kölgəsi var idi üçüncü növ təsviz birləşməsi. Yağışdan sonra otlar sürətlə güərirdi. Burada artıq e, heç bir birləşmə yoxdur, ismi nə də ki feili. Ancaq düzgün variantin B-ni götürməliyik biz. Digər variantlara baxaq. O məktəbə gələndə artıq dərs başlamışdı. Məktəbə gələndə feili birləşmədir. Yəni feili bağlamadı. Daha sonra ağ köpüllü dağalar dənizin sahilinə hücum çəkirdi. Dənizin sahilı var burada, köpüllü dağaları var, ağ köpüllü var. E, yəni burada artıq birləşmələr var. E variantına baxırıq. Quşun balaları yuvada analarını gözlədir. Quşun balaları üçün söz birləşməsi var və təbii ki e, A, C, D, E variantlarında birləşmələr oldu. Düzgün variant B variantıdır ki, heç bir birləşmə yoxdur. 19-cu sualın şərtinə baxırıq. Cümlələrdən birində ismi birləşmənin tərəfləri arasından söz daxil edilmişdir. Deməli, ismi birləşmənin tərəfləri arasından söz daxil edilmişdir. Baxırıq. Məqsədin övladlarından biri Təhsil Nazirliyinin aparıcı işçisidir. Elə burada e, xəbərə diqqətleyək. Deyir ki, ismi birləşmənin tərəfləri arasından söz daxil olmuşdur. Təhsil Nazirliyinin Mən də xəttdə yenə aşağıdan çəkdim. Təhsil Nazirliyinin aparıcı işçisidir. Təhsil Nazirliyinin işçisidir. Bu üçüncü növ tənis söz birləşməsidir. Bu arasına e, aparıcı sifəti daxil olmuşdur. Aparıcı işçi niyəcisi? E, deməli, bizdən soruşulur ki, cümlələrdən birində ismi birləşmə tərəflər arasına söz daxil olmuşdur. Təhsil Nazirliyinin aparıcı işçisi. Əslində birləşmə Təhsil Nazirliyinin işçisidir. Arıya aparıcı sifəti daxil olmuşdur. Onca düzgün variant ilə A variantı olacaq. Sonra B-yə baxırıq. Komitənin işçiləri gecə gündüz çalışırdılar. Komitənin işçiləri araya heç bir söz daxil olmayıb. Sonra mənim oğlum birləşmənin arasına heç bir söz daxil olmayıb. Tədbirin mükafatçısına maraqlı suallar verildi. Maraqlı suallarla tədbirin mükafatçısı araya heç bir sual e, söz daxil olunmayıb. Stol üstü yoxdur. Türkün tarixi yoxdur. E, yəni aria sözlə daxil olunmayıb. Keçirik 20-ci sualın şərtinə. Cümlələrdən birində ismin birləşmənin tərəfləri arasında söz daxil edilmişdir. A variantına baxırıq. Vətən torpağı bizim üçün müvəqqətidir. Vətən torpağı. Yəni bura da artıq yoxdur. Sonra B-yə baxırıq. Meşə gözətçisi hələ ömründə belə nəhəng ağac görməmişdi. Meşə gözətçisi ikinci nöqtəli söz birləşməsidir. Ümumiyyətlə ikinci nöqtəli söz birləşmələrinin arasına söz daxil etmək olmur. E, tərtər rayonunun qocaman müəllimləri, qurul tayın fəxri qonaqları idi. Aha. E, tərtər rayonunun, Tərtər rayonunun qocaman müəllimləri. E, Buraya da baxırıq ettə məna peyda etdi. Tarta rayonunun qocaman müəllimləri, rayonun müəllimləri, qocaman müəllimlər araya qocaman sifəti daxil olmuşdu artıq. İsim birləşmə tərəfləri arasında söz daxil olmuşdu. Sonra e, qurultayın qonaqları, qurultayın fəxri qonaqları, fəxri e, sifəti araya daxil olmuşdu. Yəni artıq bunu da biz götürməliyik. Sonra Bu variantna baxırıq. Düşmənlər narusu, arya söz daxil olmayıb. Vahid bacarıqlı idman ustasıdır. İdman ustası, arya söz daxil olmayıb. E, deməli düzgün variant C variantı olacaq. Bu xətlərə görə e, üzrə sayın. Çünki xətti nə qədər eləyirəm, düzgün çəkəmirəm. Sonra e, 21-ci suala baxırıq. Mürəkkəb söz birləşmələrini müəyyən edin. Mürəkkəb söz birləşməsinin mənədir deyə, yəni e, birləşmənin tərkibində ən azı 3 əsas nitq hissəsi olmalıdır. Baxırıq, ana üçün hədiyyə. Burada artıq üçünü görürük. Kiməsincə üçün hissəsi avtomatik çıxır, mürəkkəb ola bilməz. Tək hissəsi çıxırıq, 2 dənə nitq hissəsi var bu avtomatik çıxır. 3 dənə olmalıdı, 3 dənə əsas nitq hissəsi olmalıdı həm də. E, sonra çiçəyin bihuş edici ətri, çiçək ismi vardı büşəncə e sifəti vardı, ətri, ismi vardı. 3 sənin itkisəsi var və bunu götürmək olar. Sonra çörək qabığı 2 dənə vardı, bunu çıxırıq avtomatik. Tut ağacının yarpaqlar, tut ismi e, ismi vardı, ağac ismi vardı, yarpaq ism. 3 əsasın itkisəsi var, götürürük. Babası tək fikirləşən. Burada da babası tək fikirləşən, babası kimi fikirləşən, yəni tək əsində bitirici yazılmalı yəqin ki, e, səhflik olub. Mexaniki çap səhfi olub. Ona görə burada, yəni babası tək babası kimi fikirləşən köməcinin qısəsidir. Tək köməcinin qısası olduğu üçün bu da sadə olur. Altda çıxır. Deməli, götürəcəyik 3 və 5. Sonra digər sualın şərtinə baxırıq. Hansı cümlələrdəki frazeoloji birləşmələr bir-biri ilə antonimi yaradır? Bir-biri ilə antonimli yaradır frazeoloji birləşmələr. Baxaq. 1-ci sualın 1-ci e, nömrəyə baxaq. Üzün ağ olsun, çoban, yerin dağ olsun çoban. Üzün ağ olsun, e, artıq bu tərifləmə anlamındır, tərif anlamındır. Söhbətə eşidəndə əskərin qanı bərk qaraldı, yə, pis olmaq anlamında. Daha sonra. Bu evdə heç kəs ona gözün üstə qaşın var deyə bilməz də desə, yəni gödün üstə qaşın var deyəməz, yəni hörmət eləyirlər. Yəni, xətrin gətirdilər anlamında. Sonra arzu deyindi, üzün qara olsun Namiq, məni xar elədin. Bura diqqətlə baxırıq. Üzün qara olsun. Üzün qara olsun və burada da var idi. Üzün ağ olsun. Deyər ki, hansı cümlədə ifadəyə birləşmələr bir-birinə antonim antonimlilik yaradır və Deməli elə düzgün variantda 1 və 4 olacaq ki, bunlar 1-ci bura yerləşdirək 1 və 4 cümlələr, bu cümlələr bir-birinə frazeoloji birləşmələri bir-birinə antonimliyi yaradacaq. 5-ci sualın şərtinə baxırıq. Uşaqlardan ötrüb burnumuzun ucu göynəyir. Bu da artıq darıxmaq anlamındadır. Heç birisi ilə antonimliyi yaratmır. 1, 4. Sonra 23-ə baxırıq. Onsu cümlələrdəki frazeoloji birləşmələr bir-birlə antonimlik yaradır. Antonimlik yaradır daha doğrusu. E, sonra birə baxırıq. E, Balaca dəniz atasını görəndə çəxsladı. Çəxslanmaq yəni sevinmək mənasındadır. Heyratını dinləyəndə ağzımız açıla qalırdı, yəni heyran qalırdıq. Heyran olmaq anlamında. E, müharibə sözünü eşidəndə anaların qanı qaralır. Qanın qaralmaq pis olmaq anlamındadır. E, kədərlənmək anlamındadır. Daha sonra Aqsaqqalların dediklərinə qulaq asmalıyıq. E, sonra səhflər qoca olduqdan belə bükülmüşdü. E, qulaq asmaq, dinləmək, belə bükülmək də, yəni pis hala düşmək anlamını ifadə eləyir. Burada baxdıq ki, şey, çiçəyi çıtlatmaq, sevinməklə e, anaların qanı qaralmaq, yəni kədərlənmək, e, qəmginlənmək anlamında bunlar bir-birinə frazeoloji antonimliyi təşkil edir. Yəni birinci cümlə və 3-cü cümlə. 1 3. E, bu cümlələrdə frazeoloji birləşmələr bir-birindən antonimliyi təşkil edədi. Yəni ziddanlaşırlar oldu. Sonra 24-ə baxırıq. Söz birləşmələrinin aid xüsusiyyətləri müəyyən edin. Baxaq. E, məlumat vermə, sual, təhrik məqsədli eşlədir. Bəzən yüksək hissiyyatı ifadə edir. Bu cümlə də artıq. On çıxırıq. Yəni cümlədir bu. Cümləyə aid əlamətlərdir kuruluşuna görə sadə və mürəkkəb olur təbii ki onu götürürük. Daha sonra məna və intonasiya bitkinliyi ilə səciyələnir. Məna və intonasiya bitkinliyi cümləyə aiddir bunu. Əşyaları, hadisələri, onların əlamətlərini sözlərin nisbətən daha konkret ifadədir. Bəli bunu qeyd elədim. E, bu düzgündür. Əsas və əsas tərəfdir. Bu da düzgündür. Deməli düzgünlər hansılar oldu? 2, 4, 5. 2, 4 və 5. Belə. 25-ci sualın şərtinə baxırıq. Söz birləşmələrinə aid olmayan xüsusiyyətlər hansılardır? Aid olmayanları soruşur. Quruluşuna görə sadə və mürəkkəb olur, bu aiddir. Bunu çıxırıq. Məlumat vermə, təhrik və sual məqsədlə işlədilir, bu cümləyə aiddir, bunu götürəcəyik. Məna və intonasiya bitkinliyi ilə səciyənir, bu da cümləyə aiddir, götürürük bunu. Çünki aid olmayanları deyir, ikidə aidd deyil, üçdə aiddir məna və bitkin e, intansiv bitkinlik cümləyə aiddir. Sözün nisbətən daha konkret məna bildirir. Bu e, bunu çıxır, bu çünki söz birləşməsinin əlamətidir, yəni xüsusiyyətidir. Tərəfləri həmişə birlikdə bir cümlə əzvi olur? Xeyr. Birinci növ təyin söz birləşmələrinin tərəfləri əksər hallarda sintaktik təhlil zamanı parçalanır. Ona görə bu da söz birləşmələrinə aid olmur. Deməli 2, 3 və 5 aid olmadı. Bilək ki 5 e, aid olmayanları qeyd elədik. 26-cı sualın şərtinə baxırıq. Söz birləşməsinin tərkibində ola bilən, lakin söz birləşməsinin yaranmasında iştirak etməyən sözlərdir. E, bunu mən 1-ci sualın da şərtində qeyd elədim. Köməkçi hissələr söz birləşməsinin tərkibində ola bilər, amma söz birləşməsinin yaranmasında iştirak etmir. Yəni biz indi burada köməkçi hissələri seçməliyik. E, deməli yalnız götürürük, yalnız çünki ədatdır. Yalnız ədatın götürülür, köməkçi hissəsi olduğu üçün. Daha sonra. Sən çıxırıq, sən çünki əvəzlikdir, gəldikdə feili bağlamaz, yəni əsasən itkisəsidir. 2-nə 3-ü çıxırıq ona görə. Ötürük isə qoşumadı, ötürə-qoşmasında götürürük, köməcin xissəsi olduğu üçün. Deməli bu yalnız və ötür köməcin xissələri söz birləşməsinin tərkibində ola bilər, amma onların yaranmasında iştirak edə bilməz. 1 və 4. Qeyd edib onda 1 4. Daha sonra 27-yə baxırıq anseləqəndirmə doğru deyil. Doğru olmayanları soruşur. Qələbə qazanmaq. Qələbə qazanmaq frazeoloji birləşmədir. Amma doğru olmayan soruşur. Feli birləşmə burada göstərib. Bu artıq doğru deyil. Sonra isabulağa mürəkkəb addı. Amma mürəkkəb söz deyil. Ona görə çıxırıq. Bunda 2 3-ü götürürük. Doğru deyil bular. Daha sonra xankəndi. Xankəndi mürəkkəb sözdür. Söz birləşməsi ola bilməz. Söz birləşmələri ayrı yazılır ümumiyyətlə. Ona görə bu da yanlışdır. Deməli 2 3 və 5 aid deyil. Bunlar doğru deyil. Sonra 28-ci sualın şərtinə baxırıq. Hansı nümunələrdə həm ismi, həm də feil birləşmələr var? E, deməli, həm ismi, həm də feili birləşmə olan nümunələri soruşur. Maşın şəhərdən çıxanda, elə birinci bunu görürük biz. çıxanda. E, feili bağlama tərkibi vardır. E, feili birləşmədir. dan yeri. İkinci növdən söz birləşməsi ismi birləşmə var. Çıxdı. Ha, bizdən olanları soruşur. Onda deməli biri götürməliyik biz. Daha sonra bu hadisə böyüklərin yaddaşında daha yaxşı qaldı. Bu hadisə böyüklərin yaddaşı. Bu hadisə və böyüklərin yaddaşı ismi birləşmələrdir. Burada fel birləşmə yoxdur. Ona görə götürməyəcəyik. Özünü qadara çırpan dalğaların səsi əsəblərimi sakitləşdirirdi. Dalğaların səsi. Üçüncü növtəni söz birləşməsi götürürük. Yəni ismi birləşmədir özünü qaldara çırpan hansı dağalının səsi özünü qaldara çırpan feili birləşmədir, feil sifət tərkibidir və götürürük ona görə. Deməli həm feili, həm də ismin birləşmə oldu. Üsə götürürük. Daha sonra cümlənin sirt sifəti ciddi bir sifət aldı. Cümlənin sirt sifəti ismin birləşmədir və burada feili birləşmə yoxdur. Çıxırıq. Deməli dan ulduzu üfüqdən boylananda dəvə kervanı şərqə doğru yola düşdü. Yola düşən deməli dəvəkervanı ismi birləşmədir. Nə zaman dəvəkervan yola düşüb dan ulduzu üfüqdən boylananda. Deməli, feili bağlama tərkibi işlənib, yəni feili birləşmə var. Dan ulduzu üfüqdən boylananda feili birləşmə, dəvəkervanı ismi birləşmə. Beşi də götürürük. Deməli, götürəcəyik birini. 3 və 5-i. 1 3 və 5. Belə, burada da düzgün variantlar, yəni həm ismi, həm də feili birləşmə ilə işlənən variantlar 1 3 5 oldu. Digər səhifəyə keçək. Demə, 29-cu səhifəyə baxırıq. Daha doğrusu, 29-cu suala baxırıq. Klasteri təamlayan fikirləri müəyyən edin. Söz birləşmələri haqqındadır. Əsas və əsl tərəfləri olur. Düzgündür, yəni biri götürə bilərik. Biri götürə bilərik. Daha sonra məna və intonasiya bitkinə ilə səz yanar. Xeyr, bu cümləyə aiddir. Çıxırıq. Əsas tərəfin ifadə vasitəsinə görə iki yerə ayrılır. Bəli, feili birləşmə və ismi birləşmə. Yəni bunu da götürə bilərik təbii ki. Formalaşmasında qrammatik şəkilçilər iştirak etmir. Xeyr, bu yanlışdır. Yə üçüncü nöqtənin söz birləşməsinin birinci tərəfi müəyyən yəliş alır, ikinci tərəfi də mənsubiyyət şəkilçisidir ə buna görə bu da yanlışdır. Deməli götürürük 1 və 3-ü. Qeydliyim 1 bir. 1-dəki 3. Daha sonra e, parlaq günəş ifadəsi əsasında müəyyən edin. Doğrudur və yanlışdır. Deməli bu sual tipində necə həll edəcəyik? E, doğrudurun altında doğru olan götürürük. Yanlışdırın altında yanlış olanı. E, yəni yanlışdırın altında doğru olsa avtomatik çıxır o onu doğrunun altına doğrunu, yanlışın altına yanlışı götürəcək. Parlıq günəş ifadəsi oldu. E, deməli, əsas nitq hissələrindən ibarətdir. Bəli. Günəş isimdir. Parlıq isə sifətdir. Əsas nitq hissələridir. Yəni bunu götürürük bu doğru çünki elə. Sonra mürəkkəb addır. Xeyr. İsimi birləşmədir, mürəkkəb add deyil amma. Yəni söz birləşməsidir. Bu yanlışdır. Yanlış ha indi baxırıq doğrunun altında bir dənə doğrumuz oldu, yəni birini götürdük. Yanlışdır. Tərkibindəki sözlər həm məna, həm qrammatik cəhətdən əlaqələnib. Bu düzgündür. Həm məna, həm də qrammatik cəhətdən əlaqə vardır Paraloq günəş. Ona görə e, bu düzgündürsə bunu avtomatik çıxmalı. Biz yanlışın altında yanlışı götürməliyik. Mürəkkəb söz birləşməsidir. Xeyr, 2 dənə cəm əsaslı nitqisəsi var və bu da mürəkkəb söz birləşməsi ola bilməz. Mürəkkəb söz birləşməsi olması üçün ən azı 3 dənə əsaslı nitqisəsi olmalıdır tərkibində. Ona görə e, yanlış olan budur. Deməli yanlışın altında yanlışı tapdıq, 4'dür. Doğrunun altında doğrunu tapdıq, 1. Ona görə bu sualın ümldiyi də cavab olacaq 1 və 4. Beləliklə, dəyərli izləyicilər, sualların izahı yekunlaşdı. Videonu sona qədər izlədiyin üçün hər birinizə təşəkkür edirəm. Gəlin izahlarda görüşənədək. Sağ olun.